Bayram Azad Azərbaycan Tele Radio Şirkəti və Gəncsim elə bu şənbə günü də qəfəs layihəsini təqdim edir. Bəli, bugün duel günüdür. Bugün burada iki iştirakçımız olacaq. Şəhriyarla yeganə, bax burada bir-birinə ürək sözlərini söyləyəcəklər. Sir olaraq deyim ki, onlar biraz əvvəl söhbət etdik, dedilər ki, etik normalara mütləq və mütləq riayət etməyə çalışacaqlar. Alınacaq ya yox, hər halda bunu vaxt göstərəcək. Mən isə deyim ki, hörmətli tamaşaçılarımız, elə bu andan etibarən siz səs verə bilər. Sevimli sakininizi dəstəkləyin. Qəfəsdə biz bildiyiniz kimi insanlara və onlar arasında olan münasibətlərə qiymət veririk. Odur ki, Şəhriyarın nömrələrini bilənlər üçün və bilməyənlər üçün bir daha onun SMS nömrələrini yada salmaq istəyirəm. 65101-8501. Yeganə İbrahimova 65108-8508. Və dünən cümə günü Azərbaycanın ən məşhur evində verilişimizin sonunda hansı söhbətlər oldu? Xəbəriniz var? Var. Bilirəm ki, baxırsınız, hər gün izləyirsiniz. Sadəcə olaraq bunu da bir daha yadınıza salmaq istəyirəm. Gəlin izləyək.